TV8'in efirinde hər birinizi hoş gördük. Günün əsas xəbərlərini nəzərinizə çatdırırıq. Studiyada mən Mihin Kərimli. Son vaxtlar medianın əsas müzakirə mövzusu olan Mirşahin Osman qızı münasibətinə kinoşünas ve telejurnalist Nadir Bədalov münasibət bildirib. Mən hər zaman demişəm ki, sima dedikdə hər zaman ağlıma Sovet dövründə Rafiq Hüseynov, müstəqillik dövründə isə Mirşahin Ağayev gəlir. Mirşahin özü də vaxtilə böyük təhqirlərə məruz qalıb. Söhbət ondan gedir ki, həmin təhqirlərə cavab verməyə onun tam gücü var, dil adında silahı var. Bu, hər kəsdə olmayan bir üstünlüktür. Sevinç Osman qızı ilə çox yaxşı münasibətlərimiz var. Mən Sevinç ilə Mirşahinin arasına girmək istəmirəm. Hər ikisi bacarıqlıdır. Dil adlı silahları var. Ona görə birini digərindən üstün tutmaq mənə elə gəlir düzgün olmaz. Hər ikisi ilə birlikdə işləmişəm. Necə deyə bilərəm ki, biri yaxşıdır, biri pis. Mirşahin və Sevinç Osman qızı bir yerdə də çox yaxşı işləyiblər. Mən bir dəfə onun verilişinə baxanda gördüm ki, kiməsə ünvanlı olaraq bildirdi ki, gəl sən bu işə qarışma, məni məcbur eləmə ki, silahım işlədi. Səudiyyə Ərəbistanının ABŞ-dakı səfiri rəsmən qovulmalıdır və bütün müttəfiqlərimizdə eyni addımı atmağa dəvət edirik. Bu sözləri qətli yetirilən Cəmal Qaşıqçı cinayəti ilə bağlı açıqlamasında ABŞ senatoru Dik Durbin bildirib. Durbin Vəliəhd Məhəmməd İbn Salmanın cinayətə şərik olduğuna heç bir şübhə etmədiyini bildirib və çağırış edib. Diplomatik missiyada işlənən bu vəhşicəsinə qətl şiddətlə pislənməlidir. Prezidenti səs qeydlərinin də olduğu bütün kəşfiyyat hesablarını nəzərdən keçirməyə və ciddi addım atmağa çağırıram. Dağlıq Qarabağın müstəmləkə anlayışına daxil olması heç cür mümkün deyil. Bu sözləri Levon Şirinyanın açıqlamasını şərh edən beynəlxalq hüquq üzrə professor Fərhad Mehdiyev deyib. Fərhad Mehdiyev əlavə edib ki, birincisi, müstəmləkələr başqa bir dövlət tərəfindən eksploatasiya, yəni istismar olunan torpaqlardır. Məsələn, bir dövlət istismar etdiyi ərazidən xam maddə çıxarır, pulu götürür, amma əvəzində oraya investisiya qoymur. Dağlıq Qarabağın SSR-nin tərkibində olduğu illərə nəzər saldıqda belə bir faktın olmadığı aşkar görünür. SSR dönəmində hətta Dağlıq Qarabağda erməni dilində fəaliyyət göstərən məktəblər var idi. Bu isə qətiyyən Dağlıq Qarabağa müstəmləkə statusu verməyə imkan vermir. Hətta İttifaq Respublikalarının özləri belə, məsələn Azərbaycan SSR və Türkmənistan SSR müstəmləkə olduqlarını irəli sürə bilməzdi. Çünki SSR-i də bu şəkildə eksploatasiya yox idi. Bu, birbaşa Dağlıq Qarabağda aid idi. İkincisi, müstəmləkəçiliklə bağlı beynəlxalq hüquqda daha bir anlayış var. Belə ki, müstəmləkə olduğunu iddia edən hər hansı ərazi və ya xalq toplumu yalnız bir dəfə milli dövlət qura bilər. Ermənilər isə artıq Ermənistan dövlətini qurublar. Ermənistanın baş nazir səlahiyyətlərini icra edən Nikol Paşinyan qabaqcadan bəyan etdiyi kimi Sankt-Peterburqda ölkələrin qarşılıqlı öhdəlikləri məsələsindən danışıb və qurumda təmsil olunan ölkələrdən giləylənib. Nikol Paşinyan bildirib ki, biz dəqiq cavab almaq istəyirik. Heç kim bizi günahlandıra bilməz ki, müttəfiqlik öhdəliklərinin hansısa müddəasını yerinə yetirməmişik. Ona görə də biz deyirik, gəlin münasibətlərimizi aydınlaşdıraq. Biz müttəfiqik ya yox, əgər müttəfiq isə, onda biz öz öhdəliklərimizi yerinə yetirməliyik. Anlaşılmaz hərəkətlərdən bəhs edən erməni baş nazir əvəzi ardınca biz bilməliyik kimə inana bilərik, kimə yox söyləyib. Bizə qarşılıqlı razılaşmalar və onların tam həyata keçirilməsi lazımdır. Ermənistanda hazırda ciddi klanlar arası savaş gedir. Bu sözləri politoloq Əhəd Məmmədli deyib. O bildirib ki, inqilabdan sonra Ermənistan demokratiya eyfariyası yaşayır. Əhəd Məmmədli həmçinin qeyd edib ki, nəzərə alsaq ki, Ermənistan siyasi, iqtisadi, hərbi baxımdan Rusiyadan asılı vəziyyətdədir. Onda buna təəccüblənmək lazım deyil. Heç kəsə sirr deyil ki, inqilab yolu ilə hakimiyyətdən devrilən Qarabağ klanı Moskvanın patronajı altında idi. Bu səs yazılarının səbəbi də Kremlin yenidən öz adamlarını hakimiyyətə gətirmək istəməsi ilə əlaqəli ola bilər. Ona görə Ermənistanda kapramat davası ən üst səviyyədə davam edir. Maliyyə naziri Samir Şərifovun manatın möhkəmlənməsinin iqtisadiyyata mənfi təsirləri barədə söylədiyi fikirlər cəmiyyətdə müzakirə mövzusu olaraq qalır. İqtisadçı ekspert Rəşad Həsənov bu məsələyə münasibəti zamanı bildirib ki, nəzərə almaq lazımdır ki, son bir ayda xarici konyunkturda da ciddi dəyişiklik baş verib. Neftin qiyməti 86 dollardan hətta 57 dollara dək ucuzlaşdı. Baxmayaraq ki, indi 62 dollar ətrafında dəyişir, yaxın gələcəkdə qiymətlərin necə olacağını proqnozlaşdırmaq da çox çətindir.
OPEC ve OPEC Plus ölkələrinin bu günlərdə keçirilən görüşündən sonra nəsə demək mümkün olacaq. Lakin artıq risklərin olduğunu söyləyə bilərik. Neftin dövlət büdcəsində 60 dollardan götürülməsi, büdcə ilinə çox az qaldığı bir zamanda qiymətlərin ondan da aşağı həddə qədər düşməsi risklərinin olduğunu deməyə əsas verir. Maliyyə Nazirliyi artıq mövqeyini ortaya qoyub. Manatın müəyyən həcmdə ucuzlaşdırılmasının tərəfdarıdır. Düzdür, buradakı argumentləşdirmə ilə tam razı deyiləm. Çünki ixracın artırılması sayəsində son 3 ildə onsuz da hansısa ciddi irəliləyişə nail olunmayıb. Baş nazir Novruz Məmmədov qəbristanlıqların salınması və idarə olunması qaydalarını təsdiq edib. Qaydalarda qəbirüstü tikililərə dair tələblər öz əksini tapıb. Belə ki, dəfn edilmiş şəxsin qohumları, qanuni nümayəndələri və ya dəfnlə bağlı xərcləri çəkmiş digər şəxslər tərəfindən qəbirüstü tikililər quraşdırılarkən ölmüş şəxsin dini mənsubiyyəti nəzərə alınır, soyadı, adı, atasının adı, doğum və ölüm tarixləri qəbirüstü tikililərdə qeyd olunur. Başdaşı qoyulduğu halda hündürlüyü 1 metrdən və eni 0.6 metrdən artıq olmamaqla, eni 0.6 metr və hündürlüyü 0.25 metr olan altlıq üstündə quraşdırılmalıdır. Sinə daşı qoyulduqda hündürlüyü torpaqdan 0.2 metrə, uzunluğu 1.2 metrə və eni 0.6 metrə qədər olmalıdır. Qəbirüstü tikililərin quraşdırılmasında cərgə ilə sıralanmaya əməl olunmalı və qəbirin ətrafı hasara alınmamalıdır. Dəfn edilmiş şəxsin qohumları, qanuni nümayəndələri və ya dəfnlə bağlı xərcləri çəkmiş digər şəxslər tərəfindən qəbirüstü tikililər quraşdırılmadıqda qəbristanlığın müdiriyyəti tərəfindən bu qaydaların 13.2.8-ci yarım bəndinə əsasən quraşdırılmış ölmüş şəxsin soyadını, adını, atasının adını, doğum və ölüm tarixlərini bildirən lövhə saxlanılır. Gürcüstan prezidenti Georgi Margvelashvili'nin kürəkəni qanunsuz silah saxlamada şübhəli bilinir. Ötən gecə Margvelashvili'nin qızının həyat yoldaşı Mindia Qoqoçoru Tiblisdə saxlanılıb. Ümumilikdə Tiblisi polisi qanunsuz silah saxlama ittihamı ilə 2 nəfəri saxlayıb. Qeyd edilir ki, saxlanma zamanı şübhəlilər üzərlərindəki silahları eyvandan atıblar. Məlumatlara görə saxlanılan şəxslər qaldıqları evə 6 ay müddətinə kirayəyə götürüblər. Xatırladaq ki, Qoqoçorunun diqqət mərkəzinə düşməsi 2 dəfə deyil. İyulda o bıçaq yarası ilə xəstəxanaya çatdırılıb, 2017-ci ilin yanvarında isə güllə yarası alıb. Gürcüstan prezidenti Georgi Margvelashvili'nin səlahiyyət müddəti başa çatmaq üzrədir. Ölkənin 5-ci prezidenti Salome Zurabişvili'nin inoqrasiyası mərasimi dekabrın 16-sında keçiriləcək. Bununla da xəbərlər proqramının sonuna gəldik. Siz isə TV8-i izləməkdə davam edin.